Medical Media təqdim edir. Xoş gördük, əziz izləyicilər. Hər birinizi Azərbaycandan salamlayıram. Amma Azərbaycanda olaraq dünyanı səyahət edirik. Birlikdə bunu edirik. Həkimlərlə, tələbələrlə, rezidentlərlə, bütün Azərbaycanla. Bugün yenə Almanya səyahət edirik. Almanyanın München şəhərinə. München şəhəri o qədər gözəldir ki, amma bizi orada cəlb edən Münchenin gözəlliyi deyil. München'də olan Azərbaycan həkimidir. Bu haqda birazdan hal-hazırda München haqqında video çarxımız var. Baxaq ki, Azərbaycan həkimi niyə München'i seçib? München Bavariya federal torpağının paytaxtıdır. Almanyanın Berlin və Hamburg şəhərlərindən sonra üçüncü ən böyük şəhərdir. Əhalisi 1,3 milyondur. İzar çayı sahilində Alp dağlarının şimal yamaclarında yerləşir. München'de 1972-ci ildə olimpiyada oyunları keçirilib. München sözü qədim alman dilindəki München sözündən yaranıb, mənası rahiblərin yaşadığı yer deməkdir. Belə ki, München şəhərinin əsası Benedikt Orderinə aid olan rahiblər tərəfindən qoyulub. Bu səbəbdən şəhərin gerbində rahib şəkli təsvir olunub. 1910-cu ildə Monocle dərgisi tərəfindən dərc olunmuş siyahıya əsasən München dünyada yaşayış üçün ən münasib şəhər seçilib. 1914-cü ildə Birinci Dünya Müharibəsinin başlanması nəticəsində Münchendə həyat şəraiti çətinləşməyə başlayıb. Müttəfiqlərin Almaniyaya qarşı tətbiq etdiyi embargo nəticəsində şəhərdə qida və yanacaq qıtlığı yaranır. 1923-cü ildə Adolf Hitler və onun tərəfdarları Münchendə Pive qiyamı adlanan üsyanla hökuməti devirməyə cəhd edirlər. Onların bu cəhdi uğursuz alındı. Hitler həbs olunaraq 5 il cəza aldı. Onun partiyası isə bir müddət siyasi arenadan tamamilə kənara çəkildi. İkinci Dünya Müharibəsi dövründə München şəhəri çox böyük ziyan gördü. Şəhər müharibənin davam etdiyi 6 il ərzində 71 dəfə hava hücumuna məruz qalaraq bombalandı. Müharibədən sonra Amerika Birləşmiş Ştatları ordusu tərəfindən işğal olunan München digər Alman şəhərləri kimi yenidən tikilməyə başladı. Şəhərin müharibədən əvvəlki görkəminin saxlanmasına böyük əhəmiyyət verildi. 1957-ci ildə Münchenin əhalisi 1 milyon nəfəri ötdü. 1972-ci il Olimpiya oyunlarının Münchendə keçirilməsi şəhərin beynəlxalq nüfuzunu daha da qaldırdı. Hal-hazırda München şəhəri dünyada ən yüksək həyat səviyyəsinə malik olan şəhərlərdəndir. München Almanyanın ən güclü iqtisadiyyata malik olan şəhəridir. Almanya'daki milyonçu şəhərlər arasında ən aşağı işsizlik səviyyəsi də München şəhərindədir. 2008-ci ilin aprel ayına olan statistikaya görə buradakı işsizlik səviyyəsi 5,6%-dir. München həm də Cənubi Almanyanın iqtisadi mərkəzi hesab olunur. München qlobal şəhərlər statusuna malikdir. Burada bir çox böyük şirkətlərin mərkəzi qərargahı yerləşir. Bu şirkətlərdən Siemens, BMW, MAN maşınqayırma, Allianz, Maliyyə və digər iri korporasiyaları nümunə göstərmək olar. München biotexnologiya, proqram təminatı və xidmət sektoru şirkətlərinin Almaniyadakı əsas mərkəzidir. Merkel təşkilatının ənənəvi illik şəhərlərdə yaşama qiymətləri cədvəlinə görə München bahalıq səviyyəsinə görə dünyada 59-cu yer tutur. Bu göstəriciyə görə München Almaniyada Frankfurt Mayen'dan sonra ikinci ən bahalı şəhər hesab olunur. München əhalisinin 23% və ya 300 min nəfəri xarici miqrantlardan ibarətdir. Onlar arasında 50 min nəfərlə türklər üstünlük təşkil edir. Bundan başqa xarvatlar, serblər, yunanlar, italyanlar da şəhərdə böyük diasporaya malikdir. Münchendəki xaricilərin 37% Avropa Birliyi ölkələrindən gələnlərdir. Şəhər əhalisinin 47% ateist, 38% katolik və az bir qismi isə müsəlman və yahudi icmasına məxsus insanlardır.
München elm və təhsil üzrə Almaniyada aparıcı yer tutur. Burada Nobel mükafatı alanların siyahısında 1901-ci ildə Wilhelm Röntgen və 2005-ci ildə Theodor Hensch daxil olmaqla çoxlu elm adamları fəaliyyət göstəriblər. Münxendəki aparıcı universitetlər aşağıdakılardır. Ludwig Maximilian adına München Universiteti, München Texniki Universiteti, München Tətbiqi Elmlər Universiteti, München İncəsənət Akademiyası. Münxenin tanımışları siyahısına çoxlu futbolçular və digər peşə sahibləri də daxildir. Klaus Mann, Alman yazıçısı, Lau Bega, dünyaca məşhur müğənni, Richard Strauss, Alman bəstəkarı, Eduard Buchner, kimyaçı Nobel mükafatı laureatı, Ernest Otto Fischer, Nobel mükafatı laureatı, Arno Allan Penzias, fizik Nobel mükafatı laureatı və s. misal çəkmək olar. Münxenin gəzməli, görməli yerlərinə Tereza Çimərliyi, Bavariya heykəli, Müqəddəs Məryəm kilsəsini, Müqəddəs Kayetan kilsəsi, Königsplatzı, Blütenburg qəsrini, Milli teatrı, Sülh mələyi heykəlini, Ədalət sarayını, Hofbräuhausu, Olimpiya stadionunu, Allianz arenanı misal çəkmək olar. Hesab edirəm ki, Münxenə gəldisə, heç olmasa bu tarixi məkanlardan birini ziyarət etməyinə dəyər. München şəhəri haqqında çox maraqlı video çarx izlədik birlikdə. Amma München şəhərində kimi görmək istəyirdik? München şəhərdə cərrah oftalmoloq Sevinç xanım Abbaslı ilə sizi hər birinizi tanış edəcəyik. Amma tanıyırsınızsa, bir də görün, bir də fərəhlənin ki, bizim belə gözəl bir həkimimiz var. Cərrah oftalmoloq Sevinç xanım Abbaslı. Sevinç xanım, xoş gördük sizi. Xoş gördük, Nəbi xanım, hər vaxtınız xeyir. Necəsiniz? Təşəkkür edirəm. Siz necəsiniz? Təşəkkür edirəm. Mən həkimləri çox sevirəm. Oftalmoloqları laf çox sevirəm. Düşünürəm ki, özüm də bu sənətdənəm deyən oftalmoloqları məncə birləşdirən çox maraqlı, ümumi bir xüsusiyyətlər olur. Bu haqda mütləq birlikdə danışırıq, amma mən istərdim ki, özünüzü təqdim edəsiniz və niyə München şəhəri? Çox sağ olun, Nedi xanım. Təklifiniz üçün, dəvətiniz üçün çox xoş oldum. Mənim üçün çox böyük fərəh hissidir bu proyektdə iştirak etmək. Mən Bakı şəhərində dünyaya gəlmişəm 1988-ci ildə həkim ailəsində və Azərbaycan Tibb Universitetini 2012-ci ildə bitirdikdən sonra Almaniyada rezidentura təhsili almaq məqsədi ilə München şəhərinə üz tutmuşam. Əslində, Münxenə gəlib çıxmağım biraz təsadüf olmuşdu, çünki mən oftalmologiya üzrə rezidentura təhsili almaq istəyirdim və o zamanlar dövlət proqramı ilə stipendiya qazanmışdım və bütün şəhərlərə, bütün universitet klinikalarına Almaniyanın məktub göndərmişdim professorlara və təəssüf ki, nədənsə həmişə neqativ cavab gəlirdi və München şəhərinə, universitet klinikasına Ludwig Maximilian Universitet Klinikasının rəhbərinə 3 dəfə məktub yazmışdım və 3-cü dəfədən sonra o mənə cavab verdi. Və elə oldu ki, məni dəvət etdilər intervyuya, tanış olmağa və belə olaraq qəbul etdilər və orada rezidentura təhsilinə başladım. Sevinç xanım, deməli hər şey yalnız bilik, savad deyil, israr, inad da çox vacibdir. Elədir. Və Münxendən düzün desəm, elə çox məlumatım da yox idi. Mən universitet klinikalarına baxırdım, hansı daha belə deyək, reytingi yüksəkdir, hansının daha prestijlidir. Bax, elə bu haqda daha ətraflı danışaq, Sevinç xanım. Baxın, bizi tələbələr izləyir. Onlar bilmirlər hansı məqamlara fikir versinlər. Universitet seçəndə nə daha vacibdir? Öncədən siz düşünürdünüz, amma artıq təhsildə başlayanda anladınız ki, yox, başqa parametrlər daha vacib idi. Bəli, seçim edərkən sözsüz ki, ilk öncə hansı ixtisası seçmək istəyirəm? Bu ixtisas üzrə hansı universitetlər, hansı şəhərlərdə daha çox klinikalar var və yaxud hansı universitet daha çox burada ixtisaslaşıb? München şəhərinin iki universiteti var.
Teknik Üniversitet və Ludwig Maximilian Üniversitet. Bunlar ikisi bir-birindən həmişə bir konkurensiyadadır. Almanya'da reytinglərdə həmişə LMU, Heidelberg, Teknik Üniversitet bunlar ilk üçlüklərdə olur, ilk beşliklərdə olur. Həm elmi məqalələrin sayı çox vacibdir, bu faktoruna baxmaq lazımdır. Eyni zamanda da çalışacağınız kollektivlər, sizin professorlarınız kimlərdir, şef kimdir, hansı ixtisaslaşıb, hansı əməliyyatlara daha çox üstünlük verilir o həmin klinikada. Bunlara baxmaq lazımdır. Və LMU, München Universitetinin göz klinikası mənim təhsil aldığım dövrdə Bavariyanın ən böyük göz dili mərkəziydi və Münchenin də ən böyük göz klinikaları, Almaniyanın ən böyük göz klinikalarından biridir. Və indi artıq göz dibi ilə yanaşı, həm də buynuz qışasının transplantasiyasına məşğuldur bu klinika, hətta corneal bankingdən məşğuldur. Və o zamanlar mən maraqlandığım, gördüyüm, aldığım informasiyalardan başa düşürdüm ki, mütləq və mütləq böyük şəhər universitet klinikası olmalıdır. Çünki orada daha çox öyrənmək, daha çox xəstələr görmək, fərqli-fərqli diaqnozları görmək mümkündür. Və çox xoşbəxt idim ki, məhz o klinikada belə bir imkan aldım və orada işləməyə başladım. Və demək olar ki, rezidentura dövrünün bütün 5-6 ilini mən orada keçirmişəm. Mən çox xoşbəxtim, çünki işlədiyim insanlar da Almaniyada tanınmış professorlar idi. Bunu sözsüz ki, çox vacib kriteriyalardan biridir. Buna fikir vermək lazımdır. Sizin haqqınızda da çox maraqlı video çarxımız var. Birazdan əziz izləyicilər tanış olacaqsınız. Sizə də xoş olacaq. Çünki biz çox həvəslə, çox maraqla hazırladıq. Özümüz zövq ala-ala. Sevinç xanım, München Göllər şəhəri adlanır. Çox maraqlıdır. Əslində, oftalmoloqlar üçün göz də belə bir göl, suyu xatırladır insana. Sizi mümkün nə ilə cəlb etdi? Universitetin orada yerləşməyini bilirik, amma illər boyunca özünü nə ilə sevdirdi? Elə onu deyim, Münxinə gəldiyim ilk gün intervyuya gedirdim və şəhərin mərkəzinə çıxanda özüm belə xoş bir mənzərə ilə rastlaşdım. Avqust ayıdır və çox gözəl bir hava idi və mərkəzin o gözəl arxitekturasını gördüm. Çox sayda turistlər var idi və sonra Münxini gəzdikcə, gördükcə Münxin çox yaşıl bir şəhərdir. Münxinin mərkəzində 12 hektarlıq böyük bir park var. Yəni elə bilirsiniz, bir meşənin içindəsiniz. Onun parkın içindən də çay axır və o çayda insanlar yayda dincələ bilir. Hətta surfing edənlər də var. Ondan başqa Münxin Alp dağlarının ətrafında yerləşir və bu nəzərdən təbiətin gözəlliyini həqiqətən də zövqlə dadını çıxartmaq olur. Həm qışda, həm yayda istənilən idman növləri ilə məşğul olmaq mümkündür. Yayda sözsüz ki, dağa dırmanırıq, gəzirik, göllərə giririk. Qışda mütləq xizək sürməyə gedərik. Mümkün bu nəzərdən sözsüz ki, boş yerə dünyanın yüksək səviyyəli həyat şəraitini olan şəhərlərdən biri deyil. Və eyni zamanda da çox təhlükəsiz bir şəhərdir, yəni kriminallığın çox aşağı səviyyədə olan bir Almaniyanın bir şəhəridir, böyük bir şəhərlərindən biridir. Həkim kimi deyim, Sevinç xanım, kriminalın az olmağın səbəbi də bir odur ki, havada o qədər oksigen var, beyin o qədər yaxşı qidalanır ki, artıq bəli, orada ola bilməz ki, insanlar əsəbidirlər, gərgindirlər, çünki təmiz hava, sağlam mühit, məncə sağlamlığın ən vacib səbəbləridir. Və qeyd edirsiniz ki, insanlar orada daha çox idmanla məşğul olurlar. Mən istərdim bu haqda siz danışasın, Sevinç xanım. Dağ xizəyindən əlbət ki, bu Almaniyada elədir ki, xüsusən də Bavariyada dağlar yaxın olduğu üçün hətta balaca uşaqlar, ayaq üstə daha yeni dura bilən uşağı artıq xizəy alırlar və onu öyrədirlər xizəy sürməyi. Mən də burada öyrənməyə çalışıram, hələ ki, tam öyrənə bilməmişəm. Çünki insan böyüdükcə biraz qorxu və o sürət hissi, sürətdən qorxu hissi yaranır. Amma çalışıram. Çox haqlısınız. Bunu demək istəyirdim ki, əziz izləyicilər,
biz istədiyimiz idman növləri. Bəzən deyirlər ki, valideynlər uşaqlıqda etmədiklərini məcburən uşaqlarına öyrədirlər. Amma nə gözəl ki, öyrədirsinizsə. Çünki uşaqlıqdan bacardığımız bütün bacarıqları, bacardığımız bütün fiziki qabiliyyətləri uşaqlara aşılayaq, sonra istifadə edəcəklər ya etməyəcəklər, artıq taleyi qismət, düşdükləri məkandan asılıdır, düşdükləri situasiyadan asılıdır ki, onlar istifadə edəcəklər. Amma uşaqlıqdan verilən bu vərdişlər artıq bir vərdişə keçir, bu xüsusiyyətlər uzun müddətli olur, bir xəsiyyətə keçir, onlar daha uğurlu olur. Sevinç xanım da qeyd edir ki, artıq bu yaşda əslində çox gəncdir yaşı, amma baxmayaraq 30 yaşından sonra hər hansı bir işi, hər hansı bir qabiliyyəti qavramaq zaman tələb edir. Daha ləng qəbul edir insan bunları. Elədir. Və dağa çıxmaq, dağa dırmanmaq, hətta yaşlı nəsil belə, bəzən biz dağa çıxırıq, görürük ki, yaşlı nəsil bizi ötdü, keçdi qabağa. Çünki onlar bizdən daha fitdir və hər gün gedirlər, çıxırlar idmanla. Bu, onların ən sevdiyi idman növüdür. Və göllər, bəli, mümkün ətrafında saysız-hesabsız gözəl göllər var. Yay aylarında dənizimiz olmasa da göllərdə dincələ bilirik. Bu baxımdan mümkün sözsüz ki, əvəz olmaz bu şəhər. Təşəkkür edirəm. Sevinç xanımı daha yaxından tanımaq üçün hər birinizi Sevinç xanım haqqında video çarxı izləməyə dəvət edirəm. Sevinç Abbaslı 1980-ci ildə Bakı şəhərində həkim ailəsində anadan olub. 47 saylı orta məktəbi əla qiymətlərlə bitirib. Ali təhsilini 2006-2010-cu illərdə Tibb Universitetinin müalicə profilaktikası fakültəsində alıb. Sonra Azərbaycan Respublikası Təhsil Nazirliyi və DAD qurumunun birgə layihəsi çərçivəsində Almaniyada rezidentura təhsili almağa başlayıb. Evin tək övladı olduğu üçün boş vaxtlarında valideynlərini iş yerində çox olunmuş. Bu səbəbdən demək olar ki, gözünü açandan həkim tibb bacılarının əhatəsində böyüyüb. Buna baxmayaraq uşaq yaşlarından gələcəkdə hüquqşünas olmaq və iqtisad elmlərinə sahiblənmək istəyib. İllər sonra oftalmoloq olacağı ağlına belə gəlməyib. Həyatında baş verən bir hadisə onun həkim olmaq insanların sağlamlığına qatqısının olmasına gətirib çıxardıb. Yaxın rəfiqəsinin xəstəlik səbəbli çətin anlar yaşaması və ona yardım etməkdə aciz vəziyyətdə qalması Sevinç doktorun həkimlik peşəsinə olan sayğısını göylərə ucaldıb. İnsanları, kainatı, bəşəriyyəti xəstəliklərdən qurtarmaq kimi gücə sahib olmağı arzulayıb. Maraqlısı odur ki, insan orqanlarının necə ilahi düzənlə çalışdığını və dərin mexanizmə malik olması doktorun bu sənətə olan sevgisini daha da artırıb. Gözün anatomiyası ilə yaxından tanış olan Sevinç doktor, insanın görməsi qədər dəyərli bir hissin geri qaytarılması mistikasına heyran olub. Elə həmin andan göz həkimi olmaq qərarına gəlib. 8 xəstəmiz var, birazdan başlayacaq, asistentimlə bərabər. İnəs, belə, günümüz başlayır. Oftalmoloq olmaq qərarı Avropada təhsil alması ilə nəticələnib. Müxtəlif universitetlərin ziyalılarına, professorlarına bir-bir şəxsən məktub yazıb və onun təhsil almasına dəstək olmalarını xahiş edib. İnsanların arzuna çatmasına yalnız özlərinin yoluna işıq saçması kifayət edir, deyir doktor. 2010-cu ildə Almaniyanın Köln şəhərində bir aylıq mikrobiologiya üzrə təcrübə mübadiləsinə dəvət alıb və bir daha əmin olub ki, oftalmologiya onu daha çox özünə cəlb edir. Sonradan Ludwig Maximilian Universitetində təhsil alır və həmin universitetin klinikasında işləməyə başlayır. Hazırda isə Lazy Care München klinikasında çalışır. Sevinç doktor səyahət etməyi çox sevir. Getdiyi ölkələrdə dünyanın möcüzələri olan məkanları kəşf etməyi qarşısına məqsəd qoyub. Doktor Almaniyada Azərbaycanın adət-ənənələrini yaşatmağa çalışır. Milli mətbəx nümunələrimizdən dadlı təamlar hazırlamağı çox sevir və demək olar ki, Münxendə yaşayan həmyerlilərimiz və əcnəbi dostlar tez-tez onlara qonaq dəvət alır. Vətənlə bağlı sevgi və xatirələrini bölüşürlər. Almaniyada çalışan Fachärzt, yəni uzman həkimlərimizlə
və eləcə də sevinc doktorla fəxr edirik. Onların hər birisinin məqsədi ölkəmizin adını qürurla təmsil etmək və səhiyyəmizin inkişafına xidmət göstərməkdir. Bizim məqsədimiz isə onların uğurlarını işıqlandırıb, sağlamlığımızın keşiyində dayanan fədakar həkimlik peşəsinin sahibləri qarşısında olan borcumuzu az da olsa ödəməkdir. Hər zamanki kimi doktorumuzla bağlı daha ətraflı və maraqlı söhbətlər studiyamızda. Buyurun, izləyin. Doktor, oftalmologiyanı seçmişsiniz. Hər ixtisasına görə hər həkimdən soruşuram, niyə məhz bu ixtisası? Oftalmologiyadan niyə seçmişsiniz? Mütləq olaraq soruşacağım. Amma bilirəm ki, həkimliyi seçməyinizin bir maraqlı tarixçəsi var. İstərdim ki, ilk öncə ondan başlayasınız. Bəli, mən dediyim kimi həkim ailəsində dünyaya gəlmişəm. Və ailəmizdə mühəndis və həkimlər daha çox idi. Ancaq yeni nəsil, mən və bizim ailənin gəncləri o qədər də tibbə maraq göstərmirdilər. Mən əslində uşaqlıqdan bəri tibb işçilərin ətrafında böyümüşəm. Anamla həmişə onun işinə gedib gəlmişəm. O klinikada həkimlərlə dostlaşmışam, onlarla bərabər zaman keçirmişəm. Ancaq mənim valideynlərim elə də çox istəmirdilər ki, mən tibblə məşğul olum. Çünki həm oxumağı çox çətindir, uzun sürür və çox keşməkeşli bir yoldur. Çox böyük cavabdehlik, çox böyük səbir tələb edən bir ixtisasdır. Və elə oldu ki, məktəbin orta siniflərdə mən daha çox iqtisadiyyat, belə bu yöndə fikirləşirdim ki, o istiqamətə seçim. Sonra elə oldu ki, biz belə bir şey yaşadıq. Məktəbdə mənim sinif yoldaşım asma xəstəsiydi və elə oldu ki, bir asmatik bir statusa girdi və boğulma yaşadı. Və o zaman yanında da spreyi yox idi niyəsə. Və məktəbdə tibb personalı olmadığından biz təcili yardım çağırmağa çalışdıq və təcili yardım da biraz uzun çəkdi. Və o zaman o qorxunu hatırlayıram, o panik vəziyyəti hatırlayıram. Və o zaman öz-özümə dedim və dostlarım dedim ki, yox, mən həkim olacağım, bunu dəyişdirmək lazımdır. Çox böyük ambisiyalarım var idi və elə həmin gündə evə gəlib dedim ki, yox, mən artıq tibb sahəsinə getməyə qərar verdim və mən o valideynlərimdə dəstək oldum. Baxmayaraq ki, elə də onların ürəyincə deyildi, ancaq yenə də qadağa qoymadılar, qarşımda durmadılar və icazə verdilər. Sevinç xanım, nə qədər də hər birimiz bütün tibbin tam mərkəzində olmaq istəsək də, amma təəssüf ki, ixtisaslara bölünürük. Hər kəs özünə yaxın, özünə doğma olan bir ixtisası seçir. Bəzən məcburi halda, amma daha çox biz özümüz bu seçimi edirik. Nə gözəl ki, siz də oftalmologiyanı seçmişsiniz. Mən elə düşünürəm. Mən də elə düşünürəm, çünki çox sevirəm ixtisasımı. Mən tibb universitetinin ilk illərində anatomiya dərsində artıq gözün anatomiyasını öyrəndikdə valeh olmuşdum. Yəni, bu necə bir mükəmməl bir orqan. Sözsüz ki, insan orqanizmində mükəmməl olmayan bir orqan yoxdur. Ancaq göz beynin bir hissəsi olaraq necə bir mükəmməl bir orqandır, necə gözəl işləyir, göz dibi, retinanın özü necə mükəmməl bir xüsusiyyətlərə malikdir. Və hətta bilirsiniz ki, ən son smartfonlar, kompüterlər retina display deyirlər. Yəni, ən yüksək keyfiyyətli görüntü yaratmaq üçün. Və ondan sonra mən elə bir illərdə ona qərar vermişdim ki, mən oftalmoloq olacağım. Hətta heç oftalmologiyadan heç bir anlayışım yox idi o zamanlar. Və sonra oftalmologiya kafedrasında dərs keçərkən, hətta mənim qrup yoldaşlarım həmişə mənə soruşur, sən əminsən ki, bu ixtisası seçmək istəyirsən, yəni bu sənə belə maraqlıdır. Çünki çoxları cərrah olmaq istəyir, çoxları kardioloq olmaq istəyir, daha vacib onlar üçün, fikirləşdikləri üçün orqanlarla məşğul olmaq istəyir. Ancaq mənə elə gəlir ki, oftalmologiya çox maraqlı bir sahədir. Tibbin bütün sahələri ilə əlaqəsi var. Bir orqan olaraq həm cərrahiyyəsi var, həm konservativ terapiyası var, həm plastik rekonstruktiv cərrahiyyəsi var, həm həkimlər körpələrlə işləyə bilir, həm yaşlılarla işləyə bilir, həm qadın, həm kişi fərq etmir. Və bu da çox gözəl bir şeydir. Eyni zamanda da
bilirsiniz ki müəyyən xəstəliklər var ki, orada autoimmun, məsələn, diabetiklər, o xəstələr artıq bir dəfə sizin yanınıza gəldi, sizə etibar etdisə, illərlə sizin xəstəniz olur və çox gözəl bağ yaranır aranızda. Mənə gəlir ki, oftalmologiya buna görə çox maraqlı bir ixtisasdır, bir dəryadır və bu dəryanın içində üzmək, yol axtarmaq çox zövq verir. Sevinç xanım, hətta oftalmologiyanı belə parçalaya bilmişik. Yəni, oftalmologiya da özü bir ixtisaslara parçalanır. Daha çox onun hansı sahəsində məşğulsunuz? 2019-cu ildən yalnız refraktiv cərrahiyyə ilə məşğulam. Məhz bu ixtisasda peşələnməyə qərar verdim. Ancaq gələcəkdə sözsüz ki, ixtisasımı daha da genişləndirmək istəyirəm. Və yəqin ki, müəyyən dərəcədə bir belə bir istək var ki, sözsüz ki, öz klinikamı açmaq burada və Almaniyada bu çox məşhurdur. Yəni hər kəs universitet klinikasını bitirdikdən sonra belə bir trend var ki, uzman həkimlər, yəni rezidenturanı bitirən həkimlər öz balaca klinikalarını açırlar, xüsusən də oftalmologlara aiddir və sahə həkimi olaraq çalışırlar. Mən bir il sahə həkimi olaraq çalışmışam. Və o da çox zövq verir, çünki xəstələrinizi tanıyırsınız, illərlə sizi tanıyırlar, həmişə gəlirlər, gözləyirlər və gözəl bir bağ yaranır, hətta bir ailə kimi olursunuz. Və o da çox zövq vericidir və sözsüz ki, ikisini bir yerdə sürdürmək istəyərdim gələcək. Sevinç xanım, qeyd etdiniz ki, sizin klinikanızda hətta ən müasir buynuz qışa köçürülmə əməliyyatları da icra olunur. Buradan qeyd edirsiniz ki, refraksion qüsurlarla da məşğulsunuz, onları korreksiya edirsiniz. Klinikanızın bir əsrdən çox ömrü var, 1900-cü illərdən gəlir klinikanızın tarixi. Necə o öz qədimliyini, tarixçəsini saxlayaraq, eyni zamanda çox müasir işlərlə məşğul olur? İstərdim, biraz klinikanızı haqqında danışasınız. Bəli, universitet klinikası dediyiniz ki, 1900-cü ildə təməli qoyulub göz klinikası olaraq və hətta Carl von Zeiss də həmin klinikanın rəhbəri olub. Klinikamız binası biraz dəyişilsə də, hələ də onun girişi, onun kitabxanası, hətta arxivi var ki, orada o 100 illər və 10 illərlə gələn xəstələrin dokumentləri və onların aktları saxlanılır. Və eyni zamanda klinika çox müasirdir. Bəli, buynuz qışasının transplantasiyası, hətta buynuz qışasının müəyyən lamellaları, o müəyyən hissələrinin transplantasiyası ilə məşğuldur. Bizim klinikada, yəqin ki, siz oftalmologdan çox tanıyır, Professor Dirizama, Dimek'in və Disek'in çox modifikasiyalarını yaratmış bir professordur, o bizdə işləyir. Mən indi universitet klinikasında artıq çalışmıram, artıq başqa bir klinikada refraktiv cərrahiyyə ilə məşğulam. Ancaq yenə də biz mütəmadi olaraq əlaqədəyik, xəstələrimizlə suallar yaranında mütləq professorlarımıza müraciət edirik. Yəni, artıq 2018-ci ildən bitirmişəm rezidentura təhsilini və belə deyək, sərbəst həyata atılmışam oftalmoloq olaraq və refraktiv cərrahiyyə ilə məşğulam. Sevinç xanım, dediniz ki, ziyalı ailəsinə doğulmuşsunuz, valideynləriniz də həkim olubdur. Bunun çox böyük bir önəmi var, çox böyük bir vacibiyyəti var ki, sizdəki həkimsiniz. Valideynləri sizə çox fəxr edirlər. Bugün studiyaya gələ bilməsələr də onların bir telefon bağlantısı var. Mən istərdim ki, hər kəs eşitsin, bilsin və onlar öz sözlərini, öz hisslərini hər kəslə paylaşsınlar. Onu da izləyək. Biz Sevincin bir valideynləri kimi Sevinclə həmişə fəxr eləmişik. Sevinc elə orta məktəb illərində də həmişə əlaç oxumuş, əlaçı atıstatı ilə bitirmiş və həmin ili də 612 bandan Azərbaycan Dövlət Universitetinə daxil olmuşdu. Həmin ili də o magistraturasını keçmək üçün Almaniyaya getməyi özünün üçün bir yol seçmişdi ki, Almaniyada magistraturasını davam eləsin. Oradakı professor və həkim heyətinin hörmətini qazanmış. Sevinç öz işində çox məsuliyyətli, təhsilində də həmişə çox çalışqan olmuşdur. Sevinç bu yaxınlarda da ailə qurmuş, gözəl bir ailəsi də var. Xoş günlər, xoşbəxtlik arzulayırıq. O daha nə deyə bilər? Biraz da anası onun haqqında nəsə məlumat verə bilər. Kiçik vaxtlarından çox
şən və həyat dolu bir uşaq olubdur. Ünsiyyəti çox sevib yoldaşları ilə, həm həyat dostları ilə, həm məktəb, həm yaxınları ilə, əzizləri ilə bir yerdə olmağı çox xoşlayırdı. Çox ünsiyyətçili övlad idi. Haradasa bir 4-5 yaşı olanda xatırlayıram ki, xüsusi dəstlər vardı oyuncaq şəklində, tibbi ləvazimatlardan. Onlardan istifadə edirdi evdə ailə üzvlərini çarpayıya uzandırır və müəyyən tibbi xidmət göstərilmiş kimi özünə məxsus tibbi yardımını edirdi və bunu çox can yandıraraq ürəkdən edirdi və bizim ailə üzvlərinin gülüşünə səbəb olsa da məncə elə o vaxtdan özünü bir üzə verirdi. Bizim onunla olan söhbətlərimizdə söylədiyinə görə, yəni o qayıq keçdiyi yenə də özünü bir üzə verir və Alman xalqının nümayəndələrinə deməli xidmət göstərir bildiyiniz kimi və orada deməli tibb müəssisəsinə müraciət edən şəxslər təkrar müayinə üçün müraciət etdikdə həmin tibb müəssisəsində Sevinc xanımın yenidən onları müayinə etməsini xahiş ediblər. Yəni bu dəfələrlə təkrar olunubdu. İşlədiyi, çalışdığı hər bir müəssisədə çalışıb millətimizi yüksək səviyyədə təmsil etsin. Öz mədəniyyəti ilə, işə ciddi münasibəti ilə və kolleksiyada da, hər bir kolleksiyada da özünə hörmət qazanmağı bacarıbdır. Bu yaxınlarda da ailə həyatı qurub, xoşbəxtlik arzu edirəm hər ikisinə. Can sağlığı, ənimdəsi, böyük-böyük uğurlar inşallah gələcəkdə də davamlı olsun. Sevinc xanım, hər birimizə çox xoş oldu sizin valideynlərinizi görmək. İnsan fəxr edir ki, bu məqama çata bildi ki, onun valideynləri onunla fəxr edir. Amma hər birimizin bir doğulduğumuz aləmimiz var. Hası ki, bütün uğurlarımızın, gələcəyimizin təməli qoyulur. Bu ailələr çox vacibdir. Oradakı dəstəyi biz ömrü boyu özümüzlə aparırıq. Və bizim artıq öz seçdiyimiz bir ailə var. Allah sizi də xoşbəxt eləsin, bütün gənc ailələr kimi. Bilir ki, siz də ailə qurmuşsunuz və yeni bir ailədir. Ailəniz uzun ömürlü olsun. Çalışdığınız universitetin ömrü kimi. Belə deyim. Amma ailəniz haqqında istərdik ki, siz bir məlumat verəsiniz. Mənim ailəm, biz daha gənc ailəyik. Bir aydır ailə qurmuşuq. Yoldaşım mühəndisdir. Və Türk mənşəli Alman vətəndaşıdır. Elə oldu ki, mən rezidentura təhsilindən sonra hətta Azərbaycana dönməyi düşünürdüm. Sadəcə olaraq biraz ləngidim burada və elə və artıq burada təməli olaraq qalmaq seçimi qarşısında qaldım. Belə oldu ki, bu seçimi qəbul etdim və çox xoşbəxtəm. İnşallah da belə qalar. Xoşbəxtliyiniz ömürlük olsun, uzun ömürlü olsun. Sizin çox maraqlı foto albomunuz var. Mən istərdim ki, foto şəkillərə baxaraq siz də bizə rəy bildirərsiniz, fikrinizi paylaşarsınız. Çox gözəl bir mənzərə görürəm hal-hazırda. Bəli, bu Amerikada Grand Canyon-dır. Mən 2019-cu ildə Amerikanın Oftalmoloji Cəmiyyətinin konfransına getmişdim. Bu mənim böyük bir arzum idi, həmişə oraya gedib çıxmaq. Və eyni zamanda da gəzməyi çox sevirəm. Və bilirsiniz ki, Grand Canyon dünyanın, təbiətin 7 möcüzələrindən biridir və onu görmədən geri dönmək istəmədim. Çox, çox zövq verdi, çox gözəldi. Doktor, bəzi bloggerlara tənqidlə yanaşırıq, deyirik, ehtiyatsızdılar. Həkimlər daha ehtiyatsızdılar, amma mən çox narahat oldum sizə baxanda o şəkildə. Və əslində mən dağa dırmanmağı çox sevirəm və biraz o barədə biraz təcrübəm var. Bu şəkildə onun tam sübutudur. Bəli. Bu xizək sürdüyüm zamanda, yəni ilk öyrəndiyim günlərdə əslində. Bəli. Biraz o qorxunu yeməyə çalışıram. Çox professionalcasına bir oftalmoloq kimi də sarı şüşəli eynəklər seçmisiniz. Gözləri qorumaq lazımdır. Elədir. Bəs masadakı gözlər nə haqda deyir, doktor?
Bəli, masadakı gözlər bu çox gözəl bir adət ənənədir bizim 100 illik klinikamızın, 100 illik adət ənənəsidir. Demək ki, Elemu göz klinikasında oftalmoloji təhsili bitirmiş həkimlərə hamısının belə bir gözü var, gümüşdən hazırlanmış bir suvenir olaraq onların boyunlarına taxılır o, həmin o bir kolye kimi və o deməkdir ki, onlar artıq uzman həkim olaraq, yəni fəxarç olaraq çalışa bilərlər. Çox qürur verici bir boyun bağıdır, mən düşünürəm. Bəli, bəli. Bu 2016-cı ildən bir şəkil. Deutsche Ophthalmologische Gesellschaft, Alman Ophthalmoloji Cəmiyyətinin ildə bir dəfə kongresi olur, sentyabr ayında. Və o zamanlar mən universitet klinikasında elmi işlərlə məşğul idim və elmi işimi poster şəklində təqdim etmişdim. Və həmin poster həmin kongresin 5 ən yaxşı posterlərin arasında idi və orada həmin o prize mənə təqdim olunur. Bu şəkil çox möhtəşəmdir. Həm Azərbaycan var, həm çox gözəl bizi birləşdirən dəyər yazılıbdır. Nəyi nəzərdə tuturdunuz, doktor? Bu şəkil yenicə keçirilən forumdandı. Televiziyada işıqlandırılmışdı artıq Köln şəhərində. Və biz burada Almaniyada yaratdığımız bir birliyin təqdimatını edirik. Deutsch Azerbaijanische Medizinerverband. Biz Qarabağ müharibəsi zamanı biz dostlarımızla birləşib fikirləşdik ki, nəsə bir dəstək edək, ən azından uzaqdan da olsam və belə bir birliyin, belə bir qurumun yaranmasına qərar verdik və təməlin qoyduq və həmin bu forumda onu təqdim etdik proyektlərimizlə və bəli, Azərbaycan bizi birləşdirən dəyərdir, sözsüz ki, ən əsas dəyər oldu. Nə gözəl. Bu da mənim Amerika səfərimdəndir, oradakı başqa bir Kenyandandır. Bəlkə də filmlərdə var, belə bir Kenyan filmi var, o Amerikanın Hollywood filmi var, oradakı Kenyandan olan şəkillər. Dağdır o, Sevinç xan? O dağ deyil, orada yüzyıllar bundan önce çay axıb və o çay öz izlərini buraxıb torpağın içində, qayaların içində və o çayın qayaların arasından gəzib o müxtəlif formda almış qayaları görmək olur. Hətta Microsoft'un belə bir şəkli var idi açılanda, kompüter həmişə çıxırdı, həmin o Canyon'dan. Bu universitet dövründədir. Hətta mən sizə deyim ki, bu hansı kafedradır? Kimya fizika korpusudur. Bəli, bəli, bəli. Bu birinci kursdur. Birinci kursdur, məhz ilk semestrdir. Bəli. Bu da məhz mənim universitet klinikasını tərk etdiyim ildəndir. Mən və kolleqamla birlikdə, ikimizin də boynumuzda həmin o gümüşü göz belə bir selfie-dir, xatirə olaraq. Doktor, mən istərdim ki, klinika haqqında daha ətraflı danışasınız, daha çox müayinələriniz. Bir oftalmoloq kimi mənə çox maraqlıdır ki, nə ilə fərqlənir? Müayinələrimiz nə ilə fərqlənir? Cərrahiyyələrimiz nə ilə fərqlənir? Sizin uğurlarınızın, oradakı uğurlarının səbəbi nə ilə əlaqələndirirsiniz? Nəyə bağlayırsınız ki, daha yaxşı olur nəticə? Yoxsa bu səhv düşüncədir, heç bir fərqi yoxdur, necə burada olur uğurlar, uğursuzluqlar, elə də orada. Yoxsa ki, yüksək texnologiyalar imkan verir ki, istədiyinizi zamanında, məkanında individual olaraq hər kəsə tədbiq edəsiniz? Əslində, yəni, universitet klinikasının bir böyük üstünlüyü ondadır ki, Universitet klinikası Almaniyada sığortadan asılı deyil. Yəni, istənilən diagnostikanı, istənilən cərrahi əməliyyatını həyata keçirmək iqtidarındadır. Yəni, onun üçün maliyyə vəsaitinə ehtiyac duymur. Və
München'deki Universitet Klinikası çok büyük bir klinikadır ve her gözün her bir hissesinin adice ayrı bir şöbəsi var. Mesela kornea çok farklı bir şöbədir, glaukoma, pediatriya, strabologiya veya refraktif cerrahiya. Bütün farklı demeli hisselerin farklı şöbələri var. Ve aynı zamanda da büyük stasyonları var, 2-3 stasyonları var, bir de pediatrik stasyonları var. Ve genetik hastalıkların da böyle şöbəsi var. Yani bizde hasta gelende klinikaya hemşire böyle bir söz deyirdi ki bizde saatlerce hasta gözleyebilirdi çünkü çok uzun çekir bilirsiniz ki göz damlama sonra hasta diagnostikalar hayata geçirme ama çıkarken hasta artık elinde bir diagnoz ve elinde bir muayene olurdu. Bu bakımdan üniversite klinikalarının büyük bir üstünlüğü var. Ancak şahsi klinikanızı açtığınızda Almanya'da elədir ki, siz istərsəniz sigorta şirkətlərindən asılı vəziyyətdə olursunuz. Bəzi diagnostik belə deyək imkanlar var ki, siz onu yalnız bəli, üsullar var ki, onları siz yalnız belə deyək ödəmə xəstənin özünün ödəməsi şərti ilə həyata keçirə bilərsiniz. Çünki sığorta bunu ödəmir. Və müəyyən xəstəliklər var ki, xüsusən autoimmün xəstəliklər. Orada da sözsüz ki, sığorta bütün belə deyək, müalicə üsullarını, dərmanlarını ödəmir. Və müəyyən xəstəliklərdə xüsusi, məsələn, immun terapiyada və s. orada xüsusən həmin sığorta şirkətinə müraciət olunmalıdır klinika tərəfindən və onlar təsdiq etməlidir. Ondan sonra müalicəni tətbiq etmək olur. Öyrənmək baxımından mən hesab edirəm ki, Almanya çox fərqli bir ölkədir. Almanya'da teaching by doing'dir. Yani burada hiç kim sizin elinizden tutup gel bunu öğren diyemeyecek. Yalnız özünüzün motivasiyası ve işlek olmak, yani işlemeye hevesli olmak, hasta sayının yüksek olması, yani gün ərzində yüzlerle hastanın gelmeye nezir alsaq, bir diabetik retinopatiyanın bütün stadyalarını bir günde görmeye olur ve ona göre o bakımdan sözsüz ki çok şey öğrenmek mümkündür. Ancak yine de insanın özüne bağlı bir şeydir ve hevese bağlı bir şeydir. Çok pozitif bir şeydir ki Almanlar heves görende ve motivasyon görende de onlar da heveslenir ve onlar da çalışır ki mümkün kadar çok öğretsinler, göstersinler. Zamanları olduğunda elbette ki. Elədir ki, var Sevinç xanım, bəs sizin motivasiyanız, həvəsiniz bir həkim kimi kifayətdirmi ki, Alman pasiyenti məhz xarici bir həkimi seçsin? Elə, yoxsa elə bir fərq var ki, yox məni, yalnız Alman həkimi baxsın? Mən belə bir şeylə rastlaşmamışam, çox sevinirəm buna görə. Baxmayaraq ki, Bavariya daha konservativ, daha tradisional bir federasiyadır ve buradaki insanlar, yani haricilerin sayı çok azdır, daha çok Almanlar yerli əhalidir. Bəli, bəli. Ve bizim klinikada ama çok farklı milletler var idi ben orada çalıştığım zaman ve benim profesörüm, bizim o vaxtki şefimiz Profesör Kampik çok sevirdi harici hekimleri ve onun böyle bir timi vardı, yani böyle bir grup hekimlerimiz vardı ki Yunanistan'dan, Ukrayna'dan, Türkiye'den, Arap Emirliklerinden, Azerbaycan'dan, hatta Ermenistan'dan da hekimler var idi ve ona göre de çok maraqlıydı. Ve biz öyle bir şeyle rastlaşmadık. Eksine, hastalar o kadar sevinirdiler ki onlar Ümumiyyətlə Universitet Klinikasında hiçbir kabula yazılmadan hatta kabul olmadılar ve onlar için o artık büyük bir şeydi ki onlar orada müalicə ve diagnostika geçebilirler. Gençlere... Ve indi de rastlaşmıram, yani şahsi klinikada. Sevinç xanım, gençlere neleri məsləhət görərdiniz? Gençlere məsləhət görərdim ki, nə istədiklərini bilsinlər, nə istədiyimizi bildikdə... Baxın Sevinç xan, niyə Almanya'ya gəlmək istəməlidirlər? Niyə Almanya'da tədris oxumağı istəməlidirlər? Üstünlükləri nədən ibarətdir? Və ya başqa cür edək, niyə oftalmologiyanı seçməlidirlər?
Bence oftalmolog yani niye seçmediler artık buna cevap vermişik çünkü nece güzel bir ihsas olduğunu danıştık. Oftalmologiya niye seçmediler? Bir sebebi de odur ki, oftalmologiya süratle inkişaf eden bir ixtisasdır. Yani elmi məqalelerin arkasında kaçıp okumak bile mümkün değil artık. Her gün yeni bir şey çıkır. Xüsusən de akademik kariyeri kurmak isteyen hekimler. Böyük bir perspektif var. Çok hakikaten de bir neçe il ərzində profesör seviyesinden de çıkmak olur. Ve bu bakımdan bence oftalmologiya çok maraqlıdır. Her gün yeni bir şey çıkır, yeni bir diagnostik üsullar çıkır veya modifikasiya olunur, değişilir, mükemmelleştirilir, yeni müalicə növləri. Bu bakımdan bence oftalmologiya çok perspektiflidir ve aynı zamanda da çok zərifdir. Almanlar oftalmologiya Königinde medisin yani tibbin şahzadesi deyirlər. Ve o derecede çok sevilen bir ixtisasdır ve Almanya'da da çok sevilen, çok büyük konkurensiya olan bir ixtisasdır. Teşekkür ederim. Bir de Sevinç Hanım, en esas məqam istəyirəm ki, sizin oftalmologiyadan çok Azərbaycana olan sevginiz. Bu, öz sevginizden uzaq kalırsınız, necə qala bilirsiniz? Bu məsafəni nə ilə əvəz edirsiniz? Ya orada toplantıları gördük, tez-tez toplanırsınız Azərbaycan həkimləriyle, bu çok güzeldi. Ve hatta bir sir açım izleyicilerimize, Almanya'daki həkimler dadlı Azərbaycan təamlarını dadmaq için, Azərbaycan ev yeməklərini yemək için size gelirler, size təşrif buyururlar. O kadar qonaqpərvərsiniz, o kadar elleriniz dadlıdır, həm şəfalıdır, həm dadlıdır. Həm qəlbiniz çox genişdir, onları ora topluyorsunuz. İstərdim ki, bu haqda biraz danışaq. Bəli, vətən üçün çox darıxırıq. Mən Bakını çox sevirəm. Hətta Almanya gəldiyim ilk ili 9 ay Bakıya gəlməmişdim və qaydanda iyini, qoxusunu belə özləmişdim. Bütün gün şəhəri gəzirdim. Valideynlərim üçün çox darıxıram, ailəm üçün çox darıxıram. Bəli, yemək pişirməyi çox sevirəm, yeməyi də çox sevirəm. Ve bəli, Münkindeki dostlarım, Azerbaycan dostlar, onlar həmişe yemeyi nesil yemeyi istəyəndə her zaman mənə zəng vurub xayiş edirlər ki, gəl bunu pişirək, yiyək, ne olar, çoxdan da yemirik. Azerbaycan için darıxanda musiqilərimizi dinləyirəm. Çox sevirəm bizim xalq mahnılarımızı, əstəkar mahnılarımızı. Hətta qonşularım da artık bilir, tanıyır bizim mahnıları. Çünkü bəzən mahnıları açıb oynayırıq burada. Və o bizə biraz o həsrəti... Hətta gözəl səsiniz var, bilirik Sevinç xanım. Yox, səsim inanmıram ki, gözəldir. Nəysə, bizə zümzümə edə bilərsiniz mi oradan? Yəni, mən çox kövrəldim buradan. Biz istəyərdik ki, onu eşidək. İki kəlmə olsa da. Şuşanın dağları başı dumanlı, kırmızı koftalı, yaşıl tumanlı. Çok güzel. Mən düşünürəm ki, toxundunuz ki, müharibə dövründə də çox həyəcan keçirdiniz, kömək etməyə çalışdınız. İnsan azad olanda qaçıb gələ bilir əzizinin yanında. İnsan qəfəsdə olanda, axı siz də işə məcbursunuz, işə bağlısınız, dövlət qarşısında sizin orada bir öhdəliyiniz var. Bir qəfəsdəsiniz demək olar ki, Azərbaycana, vətənə, buradakı olan həyəcana toxuna bilmirsiniz, amma uzaqdan olunan bu kömək məncə çox qiymətlidir. Səsinizdə də bunu bu an eşitdik amma. Sizə can sağlığı, ömür arzu edirik, işinizdə çoxlu uğurlar arzu edirik, təşəkkür edirik ki, bizi necə də gözəl, uca zirvələrdə Azərbaycanı orada saxlayırsınız və təmsil edirsiniz. Və əziz izləyicilərimiz, sizə qeyd etmək istəyirəm ki, Dünya Biz çox yeni bir proyektdir və Sevinç xanım Dünya Biz'in ilk xanım qonağı idi, ilk xanım həkimi idi və ilk oftalmoloq qonağı idi. Bunu da çox özəl olaraq qeyd etmək istəyirəm. Sizə çox-çox təşəkkür edirəm ki, iş günü bizə vaxt ayıra bildiniz, qoşula bildiniz. Bizlə fikirlərinizi paylaşa bildiniz. Mən düşünürəm ki, hər kəs üçün bu çox xoş oldu. Mən təşəkkür edirəm, Leyla xanım. Mən çox sevindim bu proyektdə iştirak etməyimə. İnşallah daha uğurlu proyektlərimiz olar, daha uğurlu söhbətlərimiz olar. Və biz də baxarıq, sevinərik.
Sevinç xanım, bütün Azərbaycandan, Almaniyada çalışan Azərbaycan həkimlərinə bizdən qucaq dolu salamları çatdırasınız. Təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Əziz izləyicilərimiz, bu gündə Azərbaycanda olaraq Münxindən Azərbaycan həkimindən görüşdük, danışdıq, sevindik. Çünki Münxində həkim Cərrah Avtalimoğlu kimi çalışan həkimimiz Sevinç xanım Abbaslı idi studiyamızda. Hər birimizi çox kövrəltdi, hər birimizi çox sevindirdi və gənc həkimlərə çox maraqlı bir məsləhətlər ötürdü. Mən düşünürəm ki, hər uğur qazanan həkimdən, onun uğur yolundan bir kəlmə, bir məsləhət siz də gənclər götürsəniz, sizin işiniz daha asan olacaq. Bizi izləməyə davam edin. Gələn səhətlərə qədər sağ olun.